Herkese salam. Bugünkü dərsimizdə biz JavaScript-də riyazi əməllərdən danışacağıq. Riyazi əməllərdən danışmaq üçün iki ədəd dəyişənimiz var və dəyər olaraq birinə 5, birinə 4 vermişəm. Gəl indi biz bunların üzərinə bir sıra riyazi əməllərimizi yazaq. Toplama. X-in üstəni Y-i gəlmək istədikdə yəni standart plus işarəsindən istifadə olunur. Gəlin buradan baxaq. Konsolu açaq. Görünüz kimi nəticəmiz burada göstərilib. 9. Yaxınlaşdıraq biraz bura bu hissəni. Görünüz kimi nəticəmiz burada yazılıb. Daha sonra biz əgər çıxmasını yazmaq istəsək, bu səfər də çıxma işarəsini qoyuruq. Yəni normal riyaziyyatda istifadə elədiyimiz, belə deyim, bir növ simvollardır. Eyni simvollardır burada. Daha sonra vurma üçün ulduzdan bu dəfə istifadə edirsiniz. Yəni bu şəkildə bir simvol yoxdur. Ulduzdan istifadə edirsiniz. Bu zaman da gördüğünüz gibi olan hasilini tapır. Daha sonra bölme için bölme işaretini koyursunuz. Yani bu ekrandaki bu işaretten istifade edirsiniz. Ve hemen neticeyi de burada kaydedir. Daha sonra üstü kuvvet var. Yani 5 üstü 2, 5'in kvadratı, 5'in kubu. Bunları tapmak için koşa ulduz koyursunuz. Birinci rəqəm bizim əsas qiymətimizdir. Yani 5 üstü kvadratdırsa bu 5'imiz olur. Üstü kuvveti yazmak için kuvvetini artık ulduzlardan sonra qeyd edirsiniz. Biz indi məsələn bura 2 yazaq. 5 üstü 2, 5'in kvadratı. Gördüğünüz gibi burada 25 yazır. Yani buradaki rəqəm istənilən bir rəqəm ola bilər. 4 ola bilər. Gördüğünüz gibi 625 olur. Yani üstü qüvvəti hesablamaq üçün qoşa ulduzdan istifadə edilir. İkinci element ya da doğrusu ikinci dəyərimiz də bizim qüvvətimiz sayılır. Daha sonra biz bizdə bölmə işarəsini göstərdim sizə x böl y2. Amma bizdə bir də bölmə ilə bağlı başqa bir proses var. Faiz işarəsidir. Faiz işarəsi nə iş görür? Faiz işarəsi normal bölmə kimi bölməni yerinə getirir, amma kəsr hissəni göstərmir. Yəni baxın ekranda. Gördüyünüz kimi birincisindən normal bölmədi və cavab 1,125 alınır. Yəni biz burada 5-i 4-ə bölürük. Amma altdakında isə bu faiz işarəsi ilə olan bölmədir. Baxın, bu faiz işarəsi ilə olan. Bu şəkildə olduqda artıq kəsr hissəni atır. Yalnız və yalnız tam hissəsini göstərmiş olur. Daha sonra avtomatik artma var. Daha sonra avtomatik artma demeyeyim, belə deyək, bir-bir artmada. Yəni üzərinə bir gəlmək. Gördüyünüz bu x++ bizdə x-in üzərinə bir gəlir. Gəlin baxaq. Üzr istəyirəm. Burada belə bir nüans var. İndi onu da sizə başa salacağım. Gördüyünüz kimi burada x-in üzərinə plus yazmaraq x-in üzərinə bir gəlirik. Amma burada belə bir nüans var. Baxın bu plus-plusun işlədilməsində. Biz bu plus-plusu həm əvvəldə, həm də sonra da işlədə bilərik. Bəs əvvəllə sonra da işlətməyin fərqi nədir? Gəlin sizə onu izah edeyim. Mən əgər bunu burada artırsam, yəni konsol loqun içərisində artırsam, bu zaman heç bir dəyişiklik görmürük. 5-in 5-i olmuş olur nəticə. Bəs bu nəticənin belə görünməyinin səbəbi nədir? Çünki biz burada bunu artırırıq, amma bu artılmış qiymət sonrakı sətirdə işləyir. Yəni mən bunu ekrana çıxarmamışdan qabaq, yuxarıki sətirdə bir dəfə artırmalıyam. Bu prosesi artırır və sonrakı x-in qiymətində artıq bir vahid 60 olur. Baxın, 5, altta artıq 6 yazılıb. Amma əvvəlində yazdıqda, baxın, bunu əvvəlində bu şəkildə yazdıqda, elə həmin sətrin özündə də qiymətini artırmış olur. Gördüyünüz kimi, burada yenidən 6 nəticəsini görürük. Yəni, əvvəldə və sonrada yazdırmağın fərqi budur. Əgər biz bu işarəni, yəni qoşa plus plus işarəsini əvvəldə yazsaq, sətrin elə özündə artırma işini həyata keçirdir. Əgər x-dən sonra yazsaq, bir sonraki sətirdə artıq qiyməti artmış olur. Eynən buna aid çıxma da var. Baxın, çıxmanı yazıram. Burada artıq belə deyək, işləmir. Daha sonra proqram işləyir, sadəcə öz sətrində artırılmır qiymət. Onun üçün gərək bunu bir sətir yuxarıda yazaq və burada da x-in qiymətini, yeni qiymətini çıxardaq. Gördüyünüz kimi artıq 4 olmuş oldu. Əgər bu şəkildə yazmaq istəmirsinizsə, təbii ki, eyni sətirdə yəni azılmasını istəyirsinizsə, bu zamanda qarşısında gərək 2 mənfi işarəsini qoyasınız. Və bu zamanda gördüyünüz kimi həmin sətrin özündə də bir vahid azaltmış oldu. Təbii ki, biz bundan, yəni bir-bir artırma, azaltma bundan çox istifadə edirik və o zaman da həmişə bundan istifadə edirik. Yəni bunu bu şəkildə də yaza bilərsiniz. Baxın.
x -1 də yaza bilərsiniz və siz bunu bir dövrün içərisində işlətdikdə x bərabərdir x -1 şəklində də qeyd eləyə bilirsiniz. Amma ən yaxşısı bu şəkildə azaldılmadır və yaxud da artırmadır. Bunlar bizim riyazi əməllərimiz idi. Bu dərslik bu qədər idi. Növbəti dərslərdə görüşənədək hələlik.